Herkese selam. Öncelikle röportaj için Adem Kavaz'a teşekkür ederim. Ve bütün Kıbrıs'ı buradan selamlayıram ve keçiriyiz onlara. Eurovision sizin için ne anlama geliyor? Uşaklık arzumun gerçekleşmesi. Üç kelime. Uşaklık arzumun gerçekleşmesi. I can see it in your eyes. It doesn't come as a surprise. Ülkenizi başarıyla temsil ettiniz ve zorlu bir yarı finalde yarışıp finale yükseldiniz. Bu yarışmadan sonra hayatınızda neler değişti? Müzik kariyerinize neler kattı? Teşekkür ederim evvela ülkemi başarıyla temsil ettiğimi düşündüğünüz için. Çok çetin bir yarım finaldan geçtiydi oradan da. Niye göre? Çünkü ümumiyyətlə Avrovizya tarixində bir ilk idi ki, bir ölkə sıfır xalla, yəni televotingdən sıfır xalla, amma təkcə sadəcə və sadəcə jüri səs verməsinə görə yarım finaldan finala keçdi. Bu Eurovision tarixində ilk idi. Bunu Azərbaycan imzaladı, yəni mən imzaladım. Bilmirəm bu uğura sevinmək olar ya yox. Məncə fərqliliyi idi ən azından. Yəni deməyim olur ki, çox çətin oldu keçmək, amma bu yarışmadan sonra hayatımda neler değişti? Bunu da cevap vereyim. Yarışmadan sonra hayatımda çok şey değişti. Çünkü düşünün ki bir insan arzu edir ki hemşe hayal kurur ki ben çok meşhur biri olum, sevilen bir meşhur biri olum ve birdenbire belə de olur. Sizce neler değişmiş olabilir bir insanın hayatında? Sevenlerimin sayı çok aldı. Çok muhteşem bir izleyici kütləsi kazandım. Gözəl təkliflər aldım. İşlə bağlı və s. Musiqi kariyerama qatdı. Daha deyəndə demək olar mənə görə ən böyük səhnələrdən birində çıxış elədim. Arzuladığım səhnədə çıxış elədim. Və ondan sonra da bir neçə böyük səhnələrə dəvət elədilər məni, sadəcə qonaq kimi, qonaq qismində. Bu kimi dəyişikliklər oldu musiqi kariyeramda. İndi hələ bundan sonra buraxacağım mahnılarda da biləcək ki, nə kimi dəyişikliklər olub. Üçüncü sual, yaşadığınız və unutamadığınız anlarınız nələrdir? Söhbət Eurovision-dan gedirsə, söhbət Avroviziyadakı səhnədə orada baş verən proseslərdən gedirsə, unutamadığım anlar. Ümumiyyətlə ilk dəfə səhnəyə çıxdığım an, ilk çıxdığım an, ürəyimin burada döyünməsi. Hər dəfə pilləkanın belə hərəkət eləmə anında mənim həyəcandan əsməyim, ayağımla o biri pilləkanı tutub pillələrdən birini ayağımdan özümü dayaq kimi istifadə eləməyim. Üçüncüsü, aşağı baxanda suyu görməyim, yuxarı baxanda insanları görüb həyəcanlanmağım və ən son olaraq pilləkan bu pozisiyaya gələndə mənə rəqs eləyən oğlan ki var, Boris, o hər dəfə mənə baxıb bir dənə göz vururdu, mənim bütün həyəcanımı alırdı. Dördüncü sual, təkrardan ölkənizi təmsil etmək istər misiniz? İstəyirəm. Təkrardan istəyirəm, amma sırf bu il, izləyicilərim deyilsən istəyirlər, sırf bu il təmsil edeyim. Yəni 2023 Eurovision-da yenidən təmsil edeyim. Hətta kampaniya da başladıblar. Kampaniya başladıblar bunun üçün, aksiyalar başladıblar ki, hashtaglar falan yaradıblar ki, hamı dəstək olsun buna. Mən açığı istəmirdim 2023-də təmsil edəməyi yenidən ardarda yəni olaraq, amma çox təşəkkür edirəm bu istəyinizə görə. Əgər siz istəyirsiniz, əlbəttə ki, edəcəm, təbii ki, çağırsalar. Amma ümumilikdə soruşursa, yenidən təmsil edəmək istəyirəmsə, hə, istəyirəm. Yenidən istəyirəm. Nə vaxt bilmirəm. İzləyicilərimi qırmamaq üçün deyəsəm bu. When love goes bad until at last we fade to black. Beşinci sual. Bugünə qədər ən sevdiyiniz şarkılar hangilərdir? Söhbət Eurovision mahnılarından gedirsə, yenə də bilmirəm, qarşı sualı biraz. Eurovision mahnılarından gedirsə, Lauren, Euphoria, Alexander Bach, Fairy Tale, Duncan Lawrence, Arcade, Måneskin sonucu qalib olan mahnısı və yadıma gələndə yadımda olanlar bunlar dələ ki. Always
Çok sağ olun, çok teşekkür ederim röportaj için ve ümit edirəm ki röportajınız istediğiniz gibi cevaplandırıldı mənim tarafımdan. Uğur mənim, görüşmek ümidiyle.